bir neçə gün öncə birbaşa mənə məlumat yenə gəldi lap yuxarıdan. Bir neçə gün öncə ə şəhidlərin ataları məzarı başında niyə ağlayır? Kişi də ağlayarma? Kişi ağlamaz deyən deputat Fazil Mustafa özü ağlamayıb bə? Gəlin baxaq. Fazil Mustafa'nın oğlu az yaşlı olarkən 12 yaşında olarkən Fazil Mustafa oğlu. Uşağın dayısı pedofil olubdu. Yəni Fazil Mustafanın uşağı 12 yaşındadır. Və uşağın dayısı, yəni Fazil Mustafanın arvadının qardaşı pedofil olubdu. Uşağı salıb hamama zorlamaq istəyəndə uşaq müqavimət göstəribdi. Fazil Mustafa oğlu müqavimət göstərib, öz dayısı zorlayıb Tayısı da əsəbindən uşağı boğub hamamda öldürüb, əsəbindən. Bunu görəndə Fazil, bunu eşidəndə özü ağlayıb bizim yanımızda başını divarlara vura-vura ağlayırdı. Bu hadisə bir neçə il öncə olubdu, lakin mediadan gizlədilibdi. Gözsənə çatdırdım, he? Görün sizə nə dedim, e? DTX arxivi çıxartdım, he buranı. Təsəvvür edirsiniz? Deməli Fazil Mustafa deyir, çi dağılayarmış şəhid atalarına? Ki ağlamaz. Niyə ağlayırsız? Amma Fazil Mustafanın arvadının qardaşı öz uşağını, yəni 12 yaşlı uşağını p zorluyurmuş hamamda. Uşaq da müqaməzə göstərib, belələ uşağı hamamda boğub öldürüb. Və Fazil bunu eşidibdi, başını divarlara döyə-döyə ağlayırmış. İndi yeni orvadı, saxlayır, yenə o dayı çöldədir. Sü, indi bir dənə daha orvadı oğacaq, onu da öldürərsən problem yoxdur. Bunlar, bunlar oğul, uşaq, orvad, ailə düşünən deyillər. Vətən, torpaq, millət, çox söz ailəsə, bunlar bir nə düşünür. Kresslərdə rahat olsunlar, gəsinlər, işsinlər. Bu norvadını kimsə qayırsın, qızını, anasını, bu da kiminkini isə yalasın, qaypa, bla-bla tap-tap. Bu hakimiyyət ancaq bundan ibarətdir. Bu psixologiyadan, bu əqidədən, bu qeyrətsizlikdən, namusulduqdan ibarətdir bizim haqqımız.